Orxan meyxanadan getsə, meyxananın nəyi getdi deyəcəklər. Onu bilmirəm vallahi, onu tamaşaçılar bilər, amma mən meyxanadan gedirəm yavaş yavaş artıq. Doğrudan gedirsən meyxana. Niyə gedirsiniz? Nə bilim. Gedirsiniz Orxan. Yavaş yavaş uzaqlaşıram, amma yəni öz fəaliyyətimi elə bir başqa səpkidə davam elətdirəcəm, amma meyxana da. Meyxana demək, yəni toylarda 5 nəfər, 4 nəfərlə dəyişmə demək istəmirsiniz. Bəli. İstəmir. Heç olmasa bir tələbəniz var mı? Tələbə sırf mənim özümün, yəni tələbə seçdiyim uşaqlar yoxdur, amma elə gənclər var ki, özünə elə bil, necə deyim sizə, ideal kimi, kumir kimi bilir, dedi mənim ustadım. Yaxşı, o gənclərdən birini götürsəniz, öz yerinizə qoysanız, məsələn ki, mən... Yerimiz boş qalmaz, nə qədər meyxana deyən var, doldurarlar. Niyə boş qalmır, o gəlib oturacaq, məsələn, indi dördlük necə düzəlir, deməli, Balaylı olur, Ruslan Müşfiqabad olur, Mirfəri Zirəli olur, bir de Cahangeşt olur. Bəli. Artıq sən çıxdın yeni o dördlük var. Allah xeyir versin. Allah xeyir versin. Orxan gəl yarım saat. İş quruldu bu cür. Hə, biraz pis oldum açığı. İndi gülməyimə baxmayın. Axır vaxtlar ümumiyyətlə meyxanaya görə mən pis oluram. Son 3-4 ildir. İndi özün deyərsən də meyxanan nəyə getdi. O vaxtı köhnə meyxanaçılardan sizə verilən dəstək çox idi, yoxsa sizin indi gənclərə verdiyiniz dəstək? Açığı biz de, bize de destek olublar bizden böyler, bizden evvel gelen ustalar. Ama bugünkü gün gençler için yaratılan şərait bizim için o kadar da yaradılmıyor. Biz bir tane meyxana yarışmasında, bir müsabıqədə, bir de televizora çıkıp bir yarışmada iştirak eləməkdən ötürü, efirə çıkmaqdan ötürü 240 nəfər, 300 nəfər imtihan verirdi. Bugün elə deyil, bugünləri sosial şəbəkələr inkişaf eləyib, efirə çıkmaq da rahatlaşıb. Yani nə mənada rahatlaşıb? Özlərindən asılı istəsələr, tanına da bilərlər, efirə də çıxarlar. İnkişaf eləməmiş olsun o sosial şəbəkələri. Çoxdan da bundan danışmaq istəyirəm sizə. Pis olduğu məqam biri də bilirsiniz nədir? Açır TikTokda şey, ada meyxana deyirəm, bir jetona meyxana deyirəm. Mən o uşaqlara buradan, cavan-cavan da uşaqlardır, ərgən-ərgən uşaqlardır, Z nəsil deyirlər də onlara. Birinci siz gedin, oxuyun, siz bir dənə kitab axıra qədər oxuyun. Meyxana sözünü öyrənin, bədahətən demək. Atır, hə, 10 tetəyin, 14-ün yaxşı sürən oğlandı, qaqaşdı. Nə bilim, yavaşdı. Firuz gül attı mənə, o da qaqaşdı. Bunu siz neyinirsiniz, ay dostlarım? Siz neyinirsiniz? Kontent yaratmaq istəyirsiniz, yaratmaq istədiyiniz şeylə başqa bir işi gətirdiniz, o günə çıxartdınız ki, bu yaşında, 37 yaşında adam meyxanadan gedir. Bilirsiniz niyə gedir? Sizin elə bugünə gətirib qoyduğunuz şeylər özünüz bilmədən, hamısına aid də, bunun peşəkarlar da var içində. Bəli. Özünüz bilmədən elə pis zərbələr vurursunuz ki, meyxana sənətinə, siz bəlkə də dərk eləmirsiniz, siz nə böyük pisliklər edirsiniz. Özünüz bilmədən elə böyük zərbələr vurursunuz ki, bu işin peşəkarları öz işindən artıq iyrənmək məcburiyyətində qalırlar. Uzaqlaşıb getmək məcburiyyətində qalırlar. Bu hamısında belədir. Bu musiqidə də belədir. Musiqidə də belədir.